BMT Təhlükəsizlik Şurasının avqustun 16-sında New York'da keçirilən iclasında Ermənistan alışıq olduğu məğlubiyyətə yenidən məhkum oldu. Belə ki, rəsmi İrəvan Qarabağın mülki əhalisinin məcburi tam blokada əl olması nəticəsində humanitar vəziyyətin pisləşməsi ilə bağlı tələbinə dair heç bir sənəd qəbul olunmadı. Yaşar Əliyevin ardıcıl faktlarla çıxışı Ermənistan tərəfini sözün əsl mənasında mat qoydu. Bir çox ölkənin nümayəndələri də Azərbaycanın haqlı mövqeyini dəstəklədi. Bununla bağlı şəhərdə apardığımız sorğu nəticəsində məlum oldu ki, paytaxt sakinləri də bu prosesi yaxından izləyib. Bizim nümayəndə BMT-də Yaşar Əliyev çox gözəl çıxış edib. Öz də mən eşitdiyimə görə o faktiki güya Dağlı Xankəndidə göya ermənilər acından ölürlər, pis vəziyyətdədir. Amma faktikidir, şəkillərlə göstərib, necə onlar toy eləyirlər, necə yaşayırlar, şənlikləri, barları, restoranları. Bu fakt onu göstərir ki, bu hamısı Ermənistanın uydurmasıdır. Mən səhər-səhər qulaq astım, uğursuz oldu. Hamısı bizə tərəf oldu. Kim görürlər ki, Azərbaycan düzgünlüklə. Düzgünlüklə hərəkət, yalan danışmır. Ermənistan ömür boyu yalan danışır. Ona görə qalib gəldi ki, haqq, ədalət bizlə idi. Onlarla, onların haqq əvvəldən Azərbaycan xalqına qarşı nahaq siyasət yeridiblər. Nahaq siyasətin nəticəsində də cəmaatımız əziyyət çəkib. Ona görə bizim dövlətimiz qalib gəldi. Amma orada yaşayan, məsələn orada deyəndə, Xankəndində yaşayan, Xocalıda yaşayan və yaxud da ermənilə yaşayan rayonlar var orada. Orada yaşayan ermənilər bizim Azərbaycan vətəndaşlarıdır. Azərbaycan vətəndaşlarının hüquqları nədirsə, onların da hüquqları o dərəcədə qorunur. Millət vəkili Hikmət Məmmədovun sözlərinə görə, Ermənistan BMT Təhlükəsizlik Şurasını siyasi alətə çevirib, Qarabağdakı prosesləri 1990-cı illərə qaytara biləcəyini zənn edirdi. Ancaq bu baş tutmadı. Ona görə ki, Azərbaycan öz tərəfdaşları ilə beynəlxalq təşkilatlarla yaxşı işləməyi bacardı və hər hansı bir qərarın qəbul olunmasının qarşısını aldı. Özü də bu fiyasko təkcə erməni diplomatiyasının fiyaskosu deyil, ondan daha böyükdür. Çünki qısa müddət ərzində qaldırılan bu iddianı Təhlükəsizlik Şurasının gündəliyinə daşımaq, onun keçirilməsinə nail olmaq əlbəttə ki, Ermənistanın gücü daxilində olan məsələ deyildi. Bu nedən Fransa idi. Və görüşdən, müzakirələrdən bir gün öncə Fransa Xarişlər Nazirinin nümayişlərinə şəkildə, ambisiyalı şəkildə, qeyri-obyektiv məsələləri dilə gətirməsi, Azərbaycandan hədə dilində danışması bir daha onu göstərdi ki, bütün bunlara baxmayaraq Azərbaycan öz hüquqlarını qorumağı bacardı. Ona görə bacardı ki, Azərbaycan güclüdür, Azərbaycan diplomatiyası strateji əsaslarda fəaliyyət göstərir və Azərbaycan haqlıdır. Qeyd edək ki, humanitar yüklərin daşınması üçün Azərbaycan tərəfi Ağdam-Xankəndi yolunu təklif etsə də, Ermənistan bundan imtina edir və Laçın yolu ətrafında əsassız ajiotaj yaratmağa cəhd göstərir.